Ukrayna Silahlı Qüvvələrinin iyulun 29-unda Xerson vilayətinin Brilyovka şəhərində dəmir yolu vağzalına endirdiyi raket zərbəsindən sonra baş verən partlayışın görüntüləri yayılıb. Görüntülər Telegram kanallarında paylaşılıb. Qeyd edək ki, dəmir yolu vağzalının HIMARS raketləri ilə vurulması nəticəsində işğalçı ordunun hərbi texnikası, döyüş sursatı və şəxsi heyəti ilə yüklü 40 vaqondan ibarət eşalonu məhv edilib. Məhv edilən texnika və sursatla yanaşı 80 işğalçı öldürülüb, 200-ü yaralanıb. Elevator. Ay, ay, ay.